sizin probleminiz nədir? Xəstəm, vərəməm. Müalicə ilə bağlı indiyə qədər müraciət etmişsiniz arasa? Eləmişəm mənə ki, ancaq hur istəyiblər mənə. Bəs necə? Beynimdə də sik var qədər, bax. Beynimdə sik gəlir, getmişəm mənə hur istəyiblər. Mənə deyirlər ki... Hara müraciət eləmişsən? Hara ürəri istəyir, hansı bana hesab olsun, eləmişəm. Vəziyyətim pisdir, beynimdə də çik var, qədər. Özümlə qaraciyyələrim pis günlərə, qaraciyyələrim pis günlərə. Özümlə xəstəxanada olmuşam, tuz onda. Özümlə xəstə olmuşam vaxtında. İndi nəfəsim çıxmır, qaraciyyələrim pisdir, böyrələrim pis günlərə. Yoxsa indi heç kim başa düşmürlər. Beynimdə də çik gəlir, mənə vaxt verirlər ki, bir ay, iki ay ölə bilərsən, pul gətirməsən, nə bilim, nə belə, beynimdən çik gəlir. Biz sizi həmişə bu yolun qırağında görürük. Siz harada qalırsınız, harada yaşayırsınız ümumiyyətlə? Mən Sabunçuda qalırım. Elə olur ki, gəlirəm bura. Elə olur ki, nə bilim, belə də qardaş. Mən heç kim kömək eləyə bilmir. Sənin köməkliyi göstərmək istəyəndə səni harada tapa bilər? Bildiyimə görə səndə mobil telefon da yoxdur, əlaqə növrəsi. Heç nəyim yoxdur, yetim şahım. Bir də yolda tapa bilərsiniz, heç ki yerdə yoxdur. Bir də burada, anca burada. Harada, bir ünvan dinləməsəm, səni kim harada tapa bilər? Bak burada, Əcəmidə. Əcəmin metrosunun yaxınlığında. Hə, bak burada, bak bu yolda, hə. Buyur, əgər kimdən kömək istəyirsən, müraciət elə? Allahdan, birinci Allahdan istəyirəm, bir də ki, nə bilim, devlətdən. Heç kimdən istəyirəm.